Azərbaycan efir məkanında son günlər baş verən dəyişikliklər artıq təsadüfi addım yox, sistemli bir format dəyişikliyi kimi qiymətləndirilir. Reytinqli və uzun ömürlü layihələrin ard-arda bağlanması televiziya sektorunda ciddi suallar yaradıb. Məlum olduğu kimi bir müddət əvvəl Tarix Əliyev Space TV-də ayrılaraq aparıcılıq fəaliyyətini dayandırdı və onun Tarixin bu günü proqramı efirdən çıxarıldı. Ardınca Elgiz Əkbərin aparıcısı olduğu Elgiz İzlə verilişinin bağlanması xəbəri yayıldı. İndi isə növbəti addım olaraq Zaur Nəboğlunun ATV-də təqdim etdiyi Rəngarəng proqramının yayımı dayandırılıb. Kanalın efirində yeni buraxılış əvəzinə film nümayiş olunması qərarın artıq qüvvəyə mindiyini göstərir. Bu nə ilə bağlı ola bilər? Son illərdə Azərbaycan telekanallarında sosial məişət problemlərini, ailə-daxili münaqişələri və qalmaqallı mövzuları önə çıxaran proqramlar yüksək baxış sayı toplasa da tez-tez tənqid obyektinə çevrilirdi. Cəmiyyətin müəyyən hissəsi bu tip verilişlərin etik sərhədləri aşdığını, ailə dəyərlərinə və ictimai psixologiyaya mənfi təsir göstərdiyini bildirirdi. Ehtimal olunur ki, kanallar yayım siyasətində dəyişiklik edərək daha fərqli, maarifləndirici, mədəni və ya əyləncəli, lakin daha sakit formatlara üstünlük vermək qərarına gəliblər. Digər tərəfdən bu dəyişikliklər daxili struktur islahatları, reklam bazarındakı dəyişikliklər və ya yeni mövsüm strategiyası ilə də əlaqəli ola bilər. Reytinq məsələsi. Maraqlı məqam ondan ibarətdir ki, bağlanan layihələrin əksəriyyəti reytinq baxımından zəif proqramlar deyildi. Əksinə, sosial şəbəkələrdə geniş müzakirə olunan, gündəm yaradan verilişlər idi. Bu isə göstərir ki, qərar təkcə baxış sayına əsaslanmayıb. Tamaşaçı nə gözləyir? Hazırki vəziyyətdə əsas sual budur. Bu təmizləmə dalğası efirin keyfiyyətini artıracaqmı? Əgər doğrudan da yeni və daha samballı layihələr hazırlanırsa, tamaşaçı bunu müsbət qarşılayacaq. Lakin əgər sadəcə aparıcı və format dəyişəcək, məzmun eyni qalacaqsa, onda gözləntilər doğrulmaya bilər. Bir məsələ də var ki, televiziya məkanı canlı orqanizm kimidir, daim dəyişir. Amma bu dəyişikliklər şəffaf və əsaslandırılmış olmadıqda tamaşaçıda sual və narazılıq yaradır. Hazırda isə Azərbaycan efirində baş verən bu ardıcıl bağlamalar televiziya sektorunda yeni mərhələnin başlandığına işarə edir. Bunun nəticələrinin necə olacağını isə yaxın aylar göstərəcək.